Aziz dostlar. İki şamayka, bir dənə də çapaq balığı tutduk. Balıqlarımızı atırıq bura. Burada bişan balıqla, yəni digər restoran mı deyim, evdə mi deyim, tam fərqli olur. Gördüyünüz kimi balıqları öz tutduğum suda təmizlədim. Şərmayı balığı Azərbaycan ərazisində ən populyar balıqlardan biridir, yəni Azərbaycan ərazisində. Çünki bu balığı, deyərdim ki, Kürqırağı bütün bölgələrimiz xoşlayır. Hətta Bakıdan belə gəlirlər Mingəçevirə, Samoğ olsun, Şəmkir olsun bu balığı yemək üçün. Çünki bu balığı burada xüsusi formada hazırlayırlar. Bir dəfə vaxtımız olar, o balıq verilən yerlərin birinə bir də gedərik, görək orada. Mən bu formada hazırlayıram, bir də bunu tamatda hazırlayanda yaxşı olur. Yəni pomidor tamatında çox dadlı olur. Balığımız bişsin. Bir dadına da baxarıq. Görək. Oh, qızarır. Qızarır. Bax, beləcə biz çalışırıq Azərbaycanımızın müxtəlif bölgələrini o bölgələrə xas olan formada sizə təqdim eləyək. Çünki bax, bu ərazilərin özünə məxsus həm yemək hazırlama qaydası var, həm insanların təbiətə münasibəti fərqlidir. Yəni, əsas, bax, burada məqsəd olur ki, bizə bəxş olmuş, bəxş edilmiş deyərdim ki, bu təbiəti qoruyaq. İndi yaxşı ki, heç olmasa tutduq balıq. Elə olur ki, siz gəlirsən, heç nə tutmaq olmaz. Biz daima fərqli macəralar axtarırıq özümüz üçün. Balıq çox dadlı alınıbdır, həmişə deyirəm. Bunun dadını bilmək üçün burada olmaq lazımdır. O da hər adama qismət olmur, ancaq bizim operatora, rejissora, redaktora qismət olur. Çünki bunlar həmişə mənimlədir. Mən həmişə çalışıram, bu prosesi biraz uzadım. Çünki mən bilirəm ki, bunlar da balıq yemək istəyir. Nə deyim? Bu yeməyin dadını bilmək üçün burada olmaq lazımdır. Tez, keyfiyyətli və orqanik. Söyləyək, biz izləyək.